Şuşa ətrafında Azərbaycan hərbiçilərinə qumbara ataraq təxribat törətməyə çalışan Nuray Mirzoyana mükafat veriləcək. Unikalor xəbər verir ki, Arşak Zakaryan'a ait Ermənistan Milli Qvardiyası adlı GHT bugün rəsmi Facebook səhifəsində Mirzoyana 1000 dolar mükafat verəcəyini bildirib. Bildirilib ki, sözücədən məbləğ onun ailəsinə təqdim olunacaq. Onu da qeyd edək ki, terora cəhd edən erməniyə mükafat verilməsi əsl erməni xislətini bir daha göstərir.